Salam əzizlərim. Mən bu gün sizlərə güvən nəşriyatna aid olan riyaziyyat test toplusundan ehtimal nəzəriyyəsi mövzusunu izah eləyəcəm. Uğurlar arzu edirəm əziz cəlilər hər birinizə. Diqqətlə qulaq asın ki, mövzunu yaxşı mənimsəyəsiz. Başlayaq birinci sualdan. Dəmir pulu bir neçə dəfə atdıqda hər hansı üzün düşməsi ehtəsəsi üçün neçə mümkün hal var? Bildiyimiz qəpiy. E, Qəpiyin neçə üzü var? 2 üzü var. Ya şəbət üzü düşəcək, ya xəli tə üzü. Yəni iki haldan biri olacaq. Ona görə neçə mümkün hal var? 2 hal var. İkinci suala başlayaq. Zəri bir dəfə atdıqdan hər hansı xalın düşməsi hadisəsi üçün neçə mümkün hal var? Əyani sübut zər göstərəcəm sizə uşaqlar. Gördüyünüz kimi zərin 6 üzü var. Düzdürmü? Məsələn mən bir dəfə atdım, 5 düşdü. Bir dəfə atdım, 1 düşdü. Bir dəfə atdım. Nə bilim, 3 düşdü. Yəni bunun hər bir altı üzünün hər biri düşə bilər. Ona görə də neçə mümkün hal var? 6 mümkün hal var. Çünki zəhrin 6 üzü olduğuna görə. Sonra baxaq 3-cü sualama. Dəmir pulu 2 dəfə atdıqda hər hansı üzün düşməsi hadisəsi üçün neçə mümkün hal var? Uşaqlar, dəmir pul dedik ki, birinin 2 üzü var. Bir dəmir pulun bildiyimiz qəpiyin 2 üzür var. İndi biz bunu 2 dəfə atırıqsa 2 vur 2, yəni 2 üstü 2 də deyə bilərik. 4 mümkün hal olacaq. Bataq 4-cü sualım. Zəri 2 dəfə atdıqda. Baxın bu zərin 6 üzü var. Bunu belə atanda 6 hal var. O birsi zəridə və yaxud bunu ikinci dəfə atanda da 6 hal var. Ona görə olur 6 vur 6, yəni 6 üstü 2. Ümumiyyətcə dəmir pulu atanda düşən, yəni bütün mümkün hal 2 üstü n-dir. Zəra atanda da 6 üstü n. 2 dəfə atdırsansa 6 üstü 2 və yaxud 6 vur 6. Bunu da 2 dəfə atırsansa 2 üstü 2, 4 və yaxud 2 vur 2. Məsələn 3 dəfə atsə 2 üstü 3. 2 üstü 3 olar 2 vur 2 vur 2. Belə də yaza bilərəm. Məsələn bunu da 3 dəfə atsə 6 üstü 3 və yaxud 6 vur 6 vur 6, yəni 216. Burda isə 8 hal var. Burda da 36. Yəni bu şəkildə sual var. Baxaq 5-ci suala. Dəmir pulu 3 dəfə atdıqda hər hansı üzün? Dəmir pulun 3 üzü, 2 üzü var. 3 dəfə atılırsa 3 dəfə ikini vuracaq öz-özünə. 2 * 2 * 2. Yəni burda da 2 hal var, orada da, orada da. Yəni bu vurma prinsipi ilə tapıldığına görə olur deməli 8 hal var. Keçirik 6-cıyə. Zarı bir dəfə atdıqda 3 xalının düşməsi hadisəsi üçün əlverişli halların sayını tapın. Uşaqlar, ə, deməli bax bu zərdə 3 xalı, yəni budur. Bunun belə düşməsi üçün bircə dənə hal var da. Yəni yalnız bir halda üç üzü düşə bilər. Bu birsində 5 düşəcək, bu birsində 1, bir, bunda 6, bunda 2 və s. və illə xır. Belə. İndi baxaq, növbəti sualım. Əlverişli dediyinə görə mümkün desə, neçə mümkün hal var? Məsəl üçün desəydi ki, üç xalın düşməsi üçün neçə mümkün hal var? Onda cavab 6 idi. Çünki bu 6 halın hər birində üç düşə bilər ehtimal eləyirik də, amma burada konkret olaraq əlverişli. Yəni cəmisi bir dənə üzündə 3 var. O demək idi. İstiya bax. Zəri bir dəfə atıldıqda düşən xal 6-dan böyük olması. Uşaqlar, bu zəri görürsüz. Bunun üzündə hər hansı bir üzündə 7 varmı? Və ya 8 varmı? Yoxdur. Yəni 6-dan böyük hal yoxdur. Olduğuna görə də əlverişli hal 0-dır. 8-ə bax. Zəri bir dəfə atıldıqda düşən xalın mürəkkəb ədədi olması. Zərin 6 üzü var. Bu rəqəmlər də hansılardır uşaqlar? 1, 2, 3, 4, 5 və 6. Blendsinə mürəkkəb 4 ilə 6-dır. E, yəni 2 hal var. Olur B variantı. Sonra baxaq 9-cu suala, uşaqlar. 9-cu sualda görə nədir bizə? Zər eç dəfə atdıqda düşən xallar cəminin 9 olması. Deməli, uşaqlar, Elə ola bilər ki, bunda 3, bunda 6 düşə bilər. Eləcə də bunun tərsi 6 3. Sonra bunda 4, digərində 5 və yaxud 5 4 düşə bilər. Başqa hal varmı? Yəni cəmi 9 verən. Yoxdur. Cəmləsi 4 mümkün hal var. Yəni daha doğrusu 6 4 əl verişli hal var mümkün 36-dır. Yəni 600 burdadır. 600-də 1 sizə də olur 36. Məsələn, ehtimal soruşsaydı 36-da 4 buda eləyəcək də 9/1. Yəni 2 dəfə atda atanda düşən xallar cəmi 9 olması ehtimalı 9/1-dir. Əlverişli halların sayı isə 4. Həmin yəni bu, bu sürətdə yazılan əlverişli halların sayıdır. Bu isə məxrəcə yazılan mümkün halların sayı. Yəni ehtimal P anla işarə olunur uşaqlar. Məxrəcdə bütün mümkün halların sayı yazılır, sürətdə yalnız əlverişli halların sayı. Sura baxaq 10-cu suala. İndi 2 dəfə atıldığı düşən xallar zəminin ondan böyük olması. Uşaqlar, ondan böyük olması üçün zərlərdə birində, yəni bu zərlə 5, o birisində 6 olmalıdır və yaxud əksinə 6 5 və yaxud 6 qoşa. Yəni nərd oynayanlar bilir ki, 6 ilə 6 düşəndə ona deyirlər 6 qoşa. Burda neçə hal oldu? 3 hal oldu. Deməli, onda cavab C variantıdır. 10-cu suala baxaq. Zəri bir dəfə atdıqda 5 xalının düşməsi hadisəsi. İstənilən üzün. Burda 5 yox, 6 da yaza bilərlər. 1/3 də, 2/4 də, də, də. İstənilən bir üzün düşməsi ehtimalı uşaqlı 6/1-dir. Nəyə görə? Yəni bir zərin 6 mümkün üzü var. 6 mümkün hal var. Bəs İstənilən bir üzün düşməsinin əlverişli hal sayına qədər bir dənə, yəni ki, üzərində 5 yazılan bir cəldənə üz var zərdə. Ona görə olur 6 da 1. 12-yə baxaq. 12-də deyir ki, <coughs> deməli zəri bir dəfə atdıqda tək ədədini. Zərin üzərindəki rəqəmləri az öncə yazmışdıq, bir də yazaq. 1 2 3 4 5 6. Təklər 1 3 5-dir. Nəticə hal var? 3 hal var. Ekstemo soruşduğuna görə PA bərabərdir və bunu düsturunsə yazıram. Burda yazırlar bütün mümkün hallar. Hal sayın. Burda da yazırlar əlverişli halların sayı. Yəni yazacağıq 6, çünki 6 dənə mümkün hal var. İçində əlverişli 3 dənə tək ədəd var. Bunları da ixtisara gedirəz uşaqlar, olar 1/2. Yəni əzbər olaraq yadımıza saxlayın ki, zər də bir zər atanda tək halların düşməsi də, -də 1/2-dir, cüt ədədlərin düşməsi ehtimalda 1/2-dir. Yəni heç ehtiyac yoxdur eləməyə, çünki burada da 2, 4, 6-dır da, 6 da 3 olduğu üçün 1/2. Keçək 14-cu suala əzbəllər. 14-də deyir ki, və ya yadda saxlayın, və vurma prinsipi ilə olunur, və ya toplama prinsipi ilə dinəlim. Zəri bir dəfə atanda 2 və ya 5 xalının. Zərin dedik ki, 6 mümkün hal var. Ya 2 düşəcək, yəni bir hal əlverişli, ya da 5. Bu da neçə elə iki hal. Olur 6-da 2. Bu da ixtisara getsə qalır 1/3. Olur doğru cavab B variantı. 15-ə baxaq. Zəri bir dəfə atdıqda hər hansı xalın düşməsi ehtimalı Bayaq bir sual var idi burdadı ki, 5 üzünün düşməsi. Də demək burda istənilən bir üzün düşməsi ehtimalı 1/6 idi. Bu eyni ilə həmin sualdır. Hər hansı xalın düşməsi hadisəsinin ehtimalı deməli olur 1/6. Yəni 15. E, yox uşaqlar burada elə demir. Zəri bir dəfə atdıqda hər hansı xalın, aha, hər hansısa xalın deyirsə, yəni üstənə bir hal düşəcək də, ya yəni, ya 2 düşəcəy, ya 2 düşəcəy. Yəni bu zəri atırsansa, məlumdur ki, bunların hər hansı biri mütləq düşəcək. Bu o deməkdir. Yəni bunun ehtimalı uşaqlı 1-ə bərabərdir. Burada desək ki, konkret olaraq mən onu ümumi dedim ki, istənilən bir üzün düşməsi 1/6dir. Orda konkret verəcəyik. Nə bilim 3 xalının üstə düşməyi, 5 xalının, həmin yəni 1 xalının, amma deyəndə ki, hər hansı xal yəni, sən üstə atarsan bu 5 dönüb yox olmayacaqcı ya 5 düşməlidir ya 6 ya 3 ya 1. Bunun ehtimalı 100-dür. Yüz Biz bilirik də həmişə düş mütləq hadisənin ehtimalı 1-ə bərabərdir. E, yəni mümkün o yəqin hadisə deyirlər də anam, yəni mütləq baş verəcək hadisə. Bir də var e, heç mümkün olmayan hadisə. Mümkün olmayan hadisənin ehtimalı 0-dır. Məsəl üçün desək ki, zərr atanda 9 üzü. Bunda 9 var ki, düşsün düşməyəcək. Ona görə 0 da həmin halda nə ehtimalı. Keçək 16-cı suala. Zərik dəfə atdıqda düşən xallar cəminin 15-dən böyük. Məlumdur ki, ıı, yəni ən böyük üz 6-dır. Hə? Bunda da 6-dır, tutaq ki, o bir sızər də 6-dır. Onda bu olur 6 qoşa. 6-nın 6-nın cəmi nə eləyir? 12. 12 15-dən nədir? Kiçikdir. Yəni iki dənə nəzər mən niyə altını misal seçdim? Yəni ki, ficirləşdirici e, tutaq ki, hər ikisində ən böyük üzlüksə belə, onların ikisinin cəmi 12 eləyir, 15-dən böyük və yaxud e, bərabər olmur. Balaca olur. Ona görə də 15-dən böyük olma hadisəsi yoxdur. Ehtimal olacaq 0. Belə düşərlər. Sonra keçək 17-ci sualım. Zəri iki dəfə atdıqda düşən xalların 13-dən kiçik olması. Bu təbii ki 1dir. Çünki ən böyük halı 6 ilə 6 idi ki, topladıq 12 elədi. 12 13-dən kiçikdir. Yəni bunu bütün xallar ödüyür. Məsələn, bunda 1.2 düşə bilər, bunda 3.5 düşə bilər. Nə istəyir düşsün, onların cəmi həmişə 13-dən balaca bir ehtimal oldu 1. Sonra 18-ci sual. Zəri iki dəfə atdıqda hər iki dəfə 6 xalını. Belə bil bunun da üzündə 6 olsun obsinin də. Bu altın düşməsi ehtimalı bir zər üçün 1/6 idi, obsinin də 1/6 idi. 1/6-nı 1/6-ya vuranda nə verir bizə? 1/6-nı 1/6-nə vuranda eləyir 36/1 olur. Doğru cavab A variantı. Sonra bir zər içəf atdıqda düşən xalların cəminin 5 olması. Düşən xalların 5 olması üçün ya 1-in 4-ə ya 4-ün 1-ə zəldə, yəni birində üstə düşən xal 1-dir, obursində 4, digərində 4-1 və yaxud 2 ilə 3, 3 ilə 2. Başqa yoxdur mən bildiyim qədərindən. Burda neçə hal var? 4 hal var. O da olur. Zərik bir dəfə atdıqda yadda saxlama mümkün hallar sayı 36 olur. Yəni 6 üstü 2 və ya xod 6 vurdu. Hər iki halda 36-dır da, onsuz 36 da. 36-da uşaqlar 4. Bu da ixtisara getsək qalır 9-da 1. Yəni doğru cavabımız oldu C variantı. <coughs> Sonra baxaq 20-yə. Köşən xalların 8 olması. Uşaqlar 8-dirsə ya 2-nin 6-yadır, ya 6-nın 2-yə ya 3-ün 5-ədir ya 5-in 3-ə ya da 4 qoşadı. 5-in 3-ə ya da 4-ün 4-dədir. Burada neçə mümkün hal var? 5 5 əlverişli hal var. Ümumi də mümkün hallar 36-dır. Olur 36-da 5. Yəni ehtimalın düsturu bu şəkildə olur. 21. 4-dən kiçik olması. Uşaqlar, 4-dən kiçikdirsə ya 1 qoşadı. Ya bunda 1 düşüb və birində iki ya da ikilə ilə bir, yəni 4-dən kiçik burda 3 dənə hal var. O 3 dənə halda necə olur? 2 dənə zəri 2 dəfə atdıqda və yaxud iki zəri eyni atdıqda eyni şeydir. Yəni orada mümkün hallar sayı 36-dır. Əlverişli hallar sayı da 3-dür. Bunlar ixtisar gedir 12-də. Mən bəzən çaşıb səhv deyirəm burda mümkün bu əlverişli hallardır uşaqlar. Yəqin ki, siz başa düşürsüz. Düstur a tətbiq eləyəndə düz yazaram. Sadəcə sözü bəzən olur. Bəyəq bir dəfə elə bir ki, şey yerini dəyişdik dedim. Diqqətli olun siz. Deməli, 36 mümkün hal sayıydı. 3 də əlverişli halların sayı. O da ixtisara getdi, qaldı 12-də 1. Sonra keçək. Obursa sualım. 22. Zər iki dəfətə düşən xallar cəminin üstən böyük olmasın. Demək, 3-dən böyük bilirsiz nədir? Çox hal var da. Ona görə o çox xalı saymağa nə vaxtımız yoxdur, belə deyək, nə də o alverişli yol deyil. Ona görə biz daha alverişli yol tapıb onu istifadə etməliyik. Uşaqlar, 3-dən böyük olmasın, tapmaqdansa mən tapıram 3-ə bərabər və 3-dən kiçik halları. Ya bir qoşadı ya 1-in 2-yədir ya da 2-nin 1-ə. Neçə hal var? 3 hal var. Düzdürmü? Ee, i̇ndi bu 3 hal 36-da 3. O da ixtisar getsə 12-də 1. Yəni 3 üç və 3-dən kiçik olmaq ehtimalı oldu 12-də 1. Bəs 3-dən böyük olması üçün nə edirik? 1-dən çıxırıq 12-də 1. O da elədi 12-də 11. Belə də eləyə bilərsiniz uşaqlar. Belə də bax. 3 dənə Hal var ki, orada ya rəqəm xallar cəmi 3-dür ya da 3-dən kiçikdir. Onda deməli 36 hal var axı mümkün. 36-dan 3 çıxırıq qalır 33. Yəni 33 əlverişli hal sayı var burada. O da olur. Demə o da olur 36-da 33. Bunu da ixtisar eləsə 3-ə yenə də 12-də 11-imizi Bağmağ oldu. Hər ikə halda, inşallah, doğru cavabımız tapılır. Keçək 23-cü suala. Bir zəri 3 dəfə atdıqda. Zəri 3 dəfə altırsansa, 6 x 6 x 6. 3 dənə 6-nın hasili elə 316. Bir hər dəfə 2 xalının düşməsi, yəni 1 x 1 x 1 bu tələyir 1. Bu da olur 216-dan 1. Aydındı mı? Və ya xod belə sizə çətin gəlirsə, Bir zərdə 2 xalın düşməsi ehtimalı nə idi? 6/1. O bir zərdə də eynidir, digər zərdə də eynidir. 3 dəfə də 6/1-in hasili olur. Üzr istəyirəm, nəsə. 216-da 1 olur. Y variantı. Sura baxaq, 24-cü sualın. Nədir? Bir qutuda 5 qara çürəciy var. Qara olması mütləq qara çıxacaq da 1. Yəni o hadisə ki mütləq baş verəcək, yəqin hadisə deyirlər buna. E, onun cavabı deməli 1-dir. Yox, heç vaxt baş verməyəcəksə onun da ehtimalı 0-dır. Bir də var təsadüfi hadisə. Ola da bilər, olmay da bilər ki, onu da müəyyən şərtlər daxilində hesablayıb tapırıq. Növbəti suala baxaq. Növbətin 25-ci sualə sualım. Dər qutuda 1 ağ, 3 qara çürəciy var. Qutudan çıxarılan bir çürəcin qırmızı olması. Bu görürsüz, bu heç vaxt baş verməyən hadisədir. Yəni buna deyirlər ehtimaldan mümkün olmayan hadisə. Mümkün olmayan hadisənin ehtimalı sıfıra bərabərdir. Çünki orada ağla qara varsa, qırmızı mən necə tapım çıxardım orada? Yəni çirəşəndə tapmaq olur, düzdür? 26. Qutuda 2 ağ və 3 qara çürəciy var. Bir çürəyin ağ olması ehtimalı. Uşaqlar bunu necə eləyirik? 2 ilə 3-ü topluyuruq. Yəni 5 mümkün hal var. Yəni orada 5 şərik var, çürəcək var. Əlimə atanda o 5 dənədən e, deməli neçəsi ağ çıxa bilər? 2-si olur 5/2. Bunu da onluq kəsrə çevirəndə olur 0.4. Sonra buğət 27-ci sualım. Demək deyir ki, qutuda 5 ağ 9 qara, 6 sarı çürəcəyi var. 1 daşın ağ və ya sarı olması. Və ya dedik toplama prinsipi ilə həll olunacaq. Ümumiyyətlə burada neçədən çürəcəyi var? 5 + 9 + 6-nı toplasaq eləyir 20. İndi deyir ağ və ya sarı. Neçə ağ var? 5. Bəs neçə sarı var? 6. 5 + 6 bu deyir 20-də 11. Deməli bunun sualın cavabının ehtimalı 20də 11 olur. Sonra 28-ə. Ha, 28-ci sual. Qutuda 10 qara, 6 ağ daş var. Hər iki daşın hər ikisinin ağ olması hadisəsinin ehtimalını tapın. Uşaqlar, artıq burada biz keçirik bu düstura. Hansı ki, bunu bayaqdan demişdim sizə. Demə, neçə şar var burda? Daş, şar, çürəcəyi hamsa eyni şeydir. Üşəlanda mən sözləri fərqli deyəndə sizə qəribə gəlməsin. Prinsib olaraq eynidir. Burda 16 daş var. Düzdür? 16-sından çıxardılar 2 daş. Olur kombinizon 16dan 2. Və ağ olma. Ağ neçə dənədir? 6 dənə. Ondan ikisi ağ ola bilər. E, və salam. İndi bunu siz çaşdırırsız, siz istirsiz kurikulumun sonuna yenə dediyim kimi belə öyrədirlər artıq. Məndə əlim öyrəşib əvvəlcə yaz yazmağa. Nə isə belə. İndi bunu tapaq. Bu uşaqlar 16dan 2 odur ki, elə bil bunu geri sayırıq, iki sayda. 16 x 15. Bunu da qabağa sayırıq, 1 x 2. Burda eyni zamanda 6 x 5, bunu da qarşıya 1 x 2. İndi bu elə 2 * 6 = 12 * 5. 6 * 5 = 30. 2-yə böləndə 15. Bunla da bu ixtisar getsə 8. 8 dəfə də 15-im. Deməli 120. Tezədən bunlar ixtisar getsə doğru cavabımız olacaq 1/8. Yəni hər kizin ağılması ehtimalı nə qədər uşaqlar? 1/8. Belə. 29 da bu kimidir deyəsən. İndi neçə şar var? 15 çar var. E, qutudan 2 cürə çıxarılır, yenə yəni, 2 daş çıxarılır nə isə olur 15-dən 2, düzdürmü? İndi biri ağ olsun, biri qara. Ona görə olur kombinizon 9-dan 1 vurulsun kombinizon 6-dan 1. Və burada 1 olanda yadda saxlayım ki, elə cavab 9 qalır, burada da 6 qalır. 15-dən içini də 15-i geri sayırıq 2 dəfə, bunu da qabağa sayırıb 1 x 2 ə hə, bu deyilir 54 2 ilə də 14 qısar getsə 7 15 dəfə də 7 dem 105. Bunlar da üç ehtisar getsə qalır 35-də 18. Doğru cavabımız A variantı. Sırə baxaq 30-a. Qutuda 6 ağ belə 3 şar müxtəlif rənglərdə olması ehtimalını tapın. Yenə eyni qaydada uşaqlar məxrəc ehtimalımızın düsturu tətbiq edə biləcəksiniz. Neçə şar var burada? 12. Dənəsini 12 -dən 3 dənəsini çıxarddılar. Olur 12-dən 3. Düzdürmü? İndi müxtəlif rəngli olsun. Yəni 6-dan 1 vurulsun, 2-dən 1 vurulsun, 4-dən 1. Bu az öncə dediyim düstura əsasən elə 1 olduğuna görə sol tərəfindəki ədədi verir. Yəni istəsəniz bu düsturdan istifadə edib tapa bilərsiniz. Əvvəlki videolarda mən bu dərsi izah eləmişəm kombinzon dərsinə. 6 faktorial bölək 1 faktorial vur 6-1 faktorial. Bu düstura görə belə yazır. 1 vur 5 faktorial. Bu 6 faktorial da ki 5 faktorial vur 6 demək idi. 5 faktoriallar getdi. Doğru cavab qaldı 6. İndi bu da ondadir də. 6 vur 2 vur 4. İndi 12-dən 3-ü də belə alırsan, yeri sayırsan. 12 vur 11 vur 10 3 olduğuna görə 3 dənə getdik. Burada da 1-dən 3-ə qədər ədədlərin də hasilidir. Demə bu 6 eləyir, 1 2 3. 12-ni ixtisar getdi, qaldı ki. İçini də 11 x vur, 10-a vuranla eləyirik, 220. Bu da eləyir, desən 48. Bu da 4-ü ixtisar gedə bilər. 55-də 12 belə maraqlı bir cavab alındı. Hə, var imiş, B variant uşaqlar. Demə 30-cu sual, doğru cavab B. 31. Deyir 20 ərcdən 14-ü ən aşağı deyil. Demə necəsə ən aşağısı 6-sı. İndi də əlavəçı olması ehtimalını tapın. Neçə şagird var ümumiyyə? Həmişə ümumi, Həm ümumi sayı yazırıq məxrəcdə. Neçəsi götürülübs o onda onu da yazırıq sürətdə. Və bunlar da ixtisar gedir 2-yə, qalır onda 3. Doğru cavab oldu D variantı. Sonra baxaq 32-ci suala. Demədir ki Bir 2 3 4 5 6-dan 3-dən böyük olması. Burda neçəsi 3-dən böyükdür? 1 2 3 üç, 3-ür. Burda ümumi neçə ədəd var? 6-sı. Olur 6 da 3. Xüsərə getdi, qaldı 2-də 1 oldu C variantı. L m r -er hərflərindən lmar. Bax bunlar hamısı müxtəlif hərflərdirsə olur 5 faktorial, o da olur 120 hal var. Ehtimal deyəndə, məsələn, hal sayı 120-dəsə ehtimalı 120-də 1 olur. Yəni ehtimal məxrəcdə olur. Ə, Xəzər, Xəzər düyünü üçün sizə izah etdim videoda Xəzər sözünün. Bu 5 faktorial böl 2 faktorialdır, çünki 2 dənə A var. Təşkilatlanma olanda onun sayının faktorialına bölürük uşaqlar, ümumi hərflərin faktorialın. 5 faktorial 120-dir, 2 faktorialda 2-dir. Bu oldu 60. Amma ehtimal olduğuna görə 60 yox, 60/1. Yəni 60 hal var, bir üzün düşməsi ehtimalı 60/1-dir. 35-ə baxaq. 10 şagirddən 6-sı əlaçıdır. 9 şagirddən. Aha. Bu yenə kombinasiyondan olur. Şəhər ümumi 10 şagird var. Onun 9-unu seçəcəklər. Ümumi 6 əlaçı şagird var. O 5 əlaçı lazım olur bu şəkildə. Bu da dedik ki, geri saymaq, yəni ardıcıl ədədlər olanda və bu belə olur da 6 faktorial, 5 faktorial, 1 faktorial. Bu da 10 faktorial. Faktor bu 9 faktorial bu 1 və bu 6-dan 5 dənəsi gedir, elə qalır 6. Burda da 10-dan 9 dənəsi gedir, qalır 10. Demək istəyirəm ki, ardıcıl olanda, yəni 6 ilə 5, 10 ilə 9 olanda bu atın getsin. Elə burda tək 6 qalır, burda da tək 10 qalır. Bunu ixtisar eləsaz olur 5/3. Sonra keçək 36-cı suala. Demək, dostunu zəng etmək istəyən Ramil nömrənin son rəqəmini unutdur. Neçə rəqəmimiz var bizim uşaqlar əlimizdə? 10 dənə rəqəm var, yəni 0-dan 9-a qədər. 1-dən 9-a qədər 9 dənə, bir də 0 olur 10 rəqəm. Onda olur ehtimal 1/10. Yəni o 10 rəqəmin istənilən birinin düşməsi ehtimalı 1/10 uşaqlar. 37 də bunu kim idi? Artıq burada bu 3 rəqəmi yadından çıxardıb da Üç rəqəmdirsə olur kombinizon 10 elementdən 3. Bunu tapacağıq, sonra həmin ədəddə 1 yazacağıq. Bunu üç sayda geri sayırıq. 10 vur 9 vur 8 1 vur 2 vur 3. Bunlar da ixtisar getsə bu 6-dır, bu da 70-dir. 70-ni 6-ya böləndə olur 12. 12 dəfə də 10-um 120. -dir. Doğru cavab olur 120/1. Bu səhv yəni həmsə variantda səhv gedir. Bu 720 yazılıblar. Mən o 7-ni eləmişəm 1. Yəni 120 də 1 olmalıdır uşaqlar. Belə. Sonra baxaq 38-ci suala. Dəmir pul və zər eyni zamanda atılır. Pulun gərb zərin isə 6 üzünün düşməsi ehtimalını tapın. Eyni zamanda atılırsa vurma prinsipi ilə həll olunur. Gərgüzlünün düşməsi ehtimalı 2/1-dir, çünki pulun 2 üzü var. Yəni dəmir qəpiqdən sərbəst gedir. Zəhrinin 3 üzü var, 6 üzü. Onun istənilən bir üzünün düşməsi ehtimalı, yəni konkret deyəcək də o, o 1/6-dır. Bu da hesablananda olur 12/1. C variantı. Sonra baxacaq 39-cu suala. 39-cu sualda deyir ki, 12 nəfərlik bir sinifdə 8-i riyaziyyata gedir, 6-sı fiziyaya, 4-ü hər kəsinə. Bu çoxluq prinsipi ilə də elə bil 8-i bura gəlir, 6-sı bura, 4-ü bura. Ona görə 8 ilə 6-nı toplayıb 4-ü oradan çıxsaq, bilərik ki, 10 nəfərlə ümumiyyətcə olimpiadaya hazırlaşan uşaq var. Ee, i̇ndi deyir ki, bir nəfərin olimpiadaya hazırlaşan olması. Bu da ümumi 12 nəfər var. 10 nəfərdə hazırlaşandır onlar ixtisar eləsə, yəni 6-da 5. Siftə belə deyir də iki nəfər cəmi hazırlığa getmir, olimpiadaya hazırlaşmır belə deyir. O da 12-də 2 deyil, elə belə o da 6-da 1. 6-da 1-i hazırlaşmırsa, məlumdur ki 6-da 5 hazırlaşır. Lap tərs üsullan da gəlir. Onu subut elədim ki, doğru cavab 6-da 5dir. 40-cı suala baxaq. Bir qabda 6 şaftalı, 4 ərik var. Burda 10 meyvə var. Düzdürmü? 3 meyvədən ən azı ikisinin Aha, bu maraqlı sualdır uşaqlar. Belə yazırıq, kombinizon 10 meyvədən 3ü götürülür, düzdürmü? İndi ən azı ikisinin şaftalı olmasıdsa, ya burda 6 şaftaldan ikisini şaftalı götürürlər, 4 əridən də birinin. Yəni bax bu 2 ilə 1 3 eləməliydi. Çünki 3 meyvə götürüblər. Yada ki, elə üçü də şaftalı çıxıbdı, əri götürməyiblər. Yəni, bunu belə həll eləyirlər. Yaxşı. Yəni bu halların hamısını toplamalıyıq. Aha, indi bunu hesablayaq əziz uşaqım. Bildiniz necə? Yəni iki iş ən azı deyirsə, heç olmasa iki iş haftalıq götürüblər birəri, ya da üçü də haftalıq, başqa hal yoxdur. İndi bu da olacaq belə. 10 * 9 * 8 / 1 * 2 * 3. 6 * 5 1 * 2 Burda 4-dən 1 elə 4 deməyir uşaqlar. Üstə gəl 6-dan 3 olur. 6 x 5 x 4. Yaqala. <coughs> 1 x 2 x 3. 4-dən 0 elə 1 deməyir uşaqlar. Onu yazmırıq. İstərsiz yazın. Mənim üçün heç bir fərqi yoxdur. Ay indi bunu hesablay. 30/2 15. 15-i vurdu 4-ə 60. Bu 2 dəfə 3-ümü 6 20, vur 1, vur ilə gedir. 20 x 1 bu da elə elə 20. Burda elədir 80. İndi bu hesabla 6 bu 70 ilə getsə, bu da oldu 120. Demə 120-də 80 40-a da ixtisar getsə, doğru cavab 3/2. E variantı uşaqlar. Biləm, ehtimal nəzəriyyəsi mövzusunda izahını keçirə çıxdım sizinlə. Dinlədiyinizə görə minnətdaram. İnşallah növbəti videolarda görüşərik. Sağ olun. Özünüzdən möqayət olun. Yaxşı oxuyun.